Ukrayna Silahlı Qüvvələrinin baş komandanı Valeri Zaluzhny tutduğu vəzifədən uzaqlaşdırılıb. Generalla görüşən Prezident Volodymyr Zelenski son 2 ildə Ukraynanın müdafiəsində göstərdiyi xidmətlərə görə ona minnətdarlıq edib. O, ordu rəhbərliyində dəyişikliyin vaxtının çatdığını bildirib. Bu vəzifəyə quru qoşunları komandanı Oleksandr Sırski təyin olunub. Silahlı qüvvələrdə yeni rəhbərliklə birlikdə Ukrayna ordusunun müharibə taktikası və strategiyalarının da dəyişəcəyi gözlənilir.